Salam uşaqlar. Artıq kanalda balaca uşaqlar üçün hekayələr də paylaşacağam, asan mətndən ibarət. E, Get-gedə inşallah ki, böyüklər üçün də paylaşacağam ki, həm e, demək dinləməniz, həm də ki oxumanız inkişaf etsin. İlk öncə mətni sırf ingiliscə səsləndirəcəm, daha sonra isə tərcüməsi ilə birlikdə izahlı şəkildə bir də oxuyacağam. My cat. I have a cat. My cat is orange. It has a long tail. Her eyes are brown. It likes milk. It likes to run and jump. I love to play with my cat. It makes me happy. Bu bizim mətnimiz. İndi isə izahla tərcümə ilə verirəm. My cat mənim pişim. My məni, cat isə pişik deməkdir. I have a cat mənim pişim var. My cat is orange. Pişim narıncıdır. Orange narıncı rəngin adətən gicisində. It has a long tail. Onun uzun quyruğu var. Long uzun, tail quyruq. Her eyes are brown. Onun gözləri qəhvəidir. Eye göz, brown isə qəhvəyi deməkdir. It likes milk. O süd xoşlayır. Milk xoşlamaq. Edə milk süd, like xoşlamaq deməkdir. It likes to run and jump. O qaçmağı və tullanmağı sevir. Run qaçmaq, jump tullanmaq. I love to play with my cat. Pişimlə oynamağı sevirəm. Love sevmək, play oynamaq, with ilə. It makes me happy. O məni ə, xoşbəxt edir. Yəni pişimlə oynamaq məni xoşbəxt edir. Happy ə, xoşbəxt deməkdir. Bu qədər. Belə sadə bir hekayədən başladım. Ə inşallah ki davamı da olacaq. Həm uşaqlar üçün, həm böyüklər üçün. Hər kəsə uğurlar. Sağ olun.